Qeyri-rəsmi olsa da artıq iktidar Gürcüstanda qələbəsini qeyd eləyir. Yəqin ki, yaxın dəqiqələrdə artıq nəticələr elan olunacaq və kimin həqiqətən də qalib gəldiyi bəlli olacaq. Hökumət nümayəndələri paytaxtın mərkəzi küçələrindən birində monitorlar quraşdırıblar və yəqin ki, bir neçə dəqiqədən sonra burada konsert proqramı keçiriləcək və bir qədər əvvəl məhz bu meydanda ətəşfəşanlıq keçirildi və Gürcü Arzusu Partiyası öz qələbəsini qeyd etdi. Mütləq şəkildə xatırlatmalıyıq ki, hələ də Mərkəzi Seçki Komissiyası yekun nəticələri açıqlamayıb.